Salam, hər vaxtınız xeyir olsun kanal izləyicilərimiz. Yeni bir mənzil gəlmişik çəkməyə Xırdalan şəhərinin tam mərkəzində. Kristal Abşeron yaşayış kompleksində yerləşir. İki otağa düzəlmə bir mənzildir. Ümumi sahəsi 41 kvadratdır. Belə bir təmiz, səliqəli bir evdir. İki otağa düzəlmə bir mənzildir. Burada isə belə bir mətbəxi var. 7 mərtəbəli binanın 7-ci mərtəbəsində yerləşir. Bura koridorudur. Burada belə bir yataq otağı var. Bu yataq otağının qarşısında balkonu da var. Belə bir balkon hissəsi var. Burada sanitar qovşağıdır. Burada isə koridordur. Bu evin qiyməti şərh bölməsində qeyd olunacaq. Kanalımıza abunə olmağı unutmayın. Bu günə bu qədər, sağ olun.